qabul fərzənd öz atasını çölə biyabana alıb barıb təşəşini niyyət etibdir. Atasını sizinə əyləndirib gələməndə uzaq çölə biyabana alıb barıb siz şöyədə oturub durun, mən hazır əylənib gələməndə arkasına qayıtıbdir. Bunu sezgən atası, ey fərzəndim, sənəm qarılıq gəştirin sürgəyəsən. Mənə əhvalımı... Nasıl iş gibi gəpməşir? Mənə əhvalımı şunda bilgəyəsən, içindən niyyət etibdir. Və əkkəlinin oruç taqdığını əzəli də fərzətinə atmaq ilmən imkanı. Ay canım, işimiz o qədim buna. Ötkəndən son, min şeyman.
Baktım kulağı bile yoksa yaman değil.
سرتك يخشى دور شون ده يرده بور سرتك يخشى دور اي امام ريزر انا عصر يمنى امام ريزر انا عصر يمنى يخشى بلان مردام سبان يخشى دور يخشى بلان بجسر